Ötən gün Yekaterinburgun Erməni icmasının rəhbəri icazəsiz miting təşkil etdiyinə görə məsuliyyətə cəlb edilib. Artıq icma rəhbəri Masis Nazaryanla bağlı iş məhkəməyə gedib. Polis onu bildiriş vermədən kütləvi tədbir təşkil etməkdə ittiham edir. Masis Nazaryan 2003-cü ilin yanvarından Sverdlovski vilayətindəki Ani Armeniya Erməni icmasının təşkilatının idarəyyətinin sədridir. Bu bazar ertəsi, yanvarın 23-də Yekaterinburqda Müqəddəs Karapet kilsəsi yaxınlığında Qarabağ ermənilərinə dəstək aksiyası keçirilib. Onlar Ermənistan və qondarma rejimin dırnaqarası bayrağı ilə yanaşı Ani Armeniyanın da bayrağını açıblar hətta və görünən odur ki, təşkilatın sədrinə qarşı işin başlanmasına da elə bu səbəb olub. Yeri gəlmişkən, əziz tamaşaçılar, kilsənin hasarlanmış ərazisində keçirilən aksiyanın məqsədi erməni tərəfinin fikrincə göyə blokadaya düşmüş Qarabağ sakinlərinə dəstək ifadə etmək olub. Halbuki, reallıq göz qabağında da istənilən bir qrup təşkil olunub yedə buranı yoxlasa, hər şeyi görəcəklər və onsuz da elə bir fakt olsa bu insanlar bu cür absurd fikirlərlə yetinməz, elə faktlar, videolar, sübutlar da yayımlayardılar. Halbuki, həmin ərazidən yayılan görüntülər ermənilərin dediklərinin tam tərsini göstərir.